Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz Masazır qəsəbəsində. Hal-hazırda Masazır qəsəbəsində 569 nömrə marşrutun yolunda, yəni bu evlə 200 metr məsafədə 569 nömrə marşrut var. Avtovağzal metrosuna gedir. Masazır qəsəbəsində hal-hazırda. Qoşadaşdan sona qədər tikilmiş, mərtəbəsi monolit beton olan, gördüyünüz kimi hər bir yanı açıq olan 2 mərtəbəli 4 otaqlı həyət evi təqdim edəcəm. Həyət evinin sənədləri qupçadır. Birbaşa notarius alqı-satıq olacaq. Alqı-satıqdan sonra dərhal evi alandan sonra qeydiyyata düşmək mümkündür. Qiymət videonun sonunda olacaq. Qiymətlə bağlı endirim evə baxdıqdan sonra mümkündür. Həyəti genişdir. Ümumi 2 sota yaxın torpağın üzərində inşa olunub. Pult darvazı ayrıdır, əl qapısı ayrıdır. Su, yağış suları üçün trapı ayrıdır. Evin kombi xətləri çəkib tam hazır. Sonra qədər cütdaş tikilib və 1-lə 2-ci mərtəbə arası monolit betondur. Qaçırmağına dəyməz. Sərfəli təkliflərdir. Qiymətli rəllərin dəqiqələrdə deyəcəm. Burada bizdə kombi çıxış xəttidir, qaz xəttidir kombiyə aid. Həyəti bir daha bu hissədən göstərim. Keçib birincisində olan şəhərlislərə göstərim. Ev yerdən kürsülüdür. Zir zəmisi də var. Dəmir qapısıdır. Yerləşməsi çox gözəldir Masazır qəsəbəsi. Havası təmiz olan bir yerdədir. Duz gölünə yaxın olduğu üçün havası çox gözəldir. İçəri girmişik. İçərisində birinci mərtəbədir. Döşəməsi qranitdir. Qranitin alt hissəsi istib döşəmədir. Bir daha vurğulayım ki, 2 mərtəbə 4 otaqdır. Evin iç hündürlüyü 3 metrdən çoxdur. Evin iç qapılarda maşın boyası ilə boyanmış qırız qapılardır. Evin birinci qonaq otağına baxaq. Qonaq otağı tam təmir. Ev işıqlı evdən əsası. Pəncərəsi öz həyətinə baxar. Tavan hissəsi spotlarla yığılıb. Təmir yenidir, təmirdən sonra yaşayış olmayıb. Kombi xətləri hər bir otaq ayrı-ayrıda çəkilib. Burada isti döşəmədir. Burada bizdə mətbəxdə isti döşəmədir. Amma otaqlar kombi xətti ilədir. Yeni evdə bir daha vurğulayım. Alan dərhal köçə bilər. Qupçalıdır. Evin iki ədəd hamam otağı var. İkinci mərtəbəli hamam otağı var. Birincisini göstərəm sizlərə. Tam təmir, aksesuarlar danışıq əsasındadır. Yaxşı olacaq aksesuar alacaq üstəyinə uyğun alıb quraşdırsın. Çünki orada zövq müxtəlifliyi var deyənə fərqli bir şey olmasın deyə ev sahibi özü öz zövqünə uyğun ürək istəyən çeşidi alıb, aksesuarı alıb hamam otağını quraşdıra bilər. Pilləkəni göstərim. Dəhlizi geniş ikinci mərtəbədə eyni çoxdur, 2 metrdən çoxdur. Yuxarıda bizim 3 ədəd yataq otağı var, hamam otağı var. Bax, burada birinci yataq otağıdır. Bir yataq otağından balkona, eyvana çıxışı var. Hər yataq otağında da belə televizor üçün, internet üçün çıxış xətti verilib. Yaxınlığında marşrut var, tam yaşayışlı bir yerdir. Kommunallardan hamısı var. Qaz, su, işıq, kanalizasiya, optik internet neçin var. Evin də start qiyməti 95 min manatdır, 95 min manata təklif olunur. Yenə də yerində baxdıqdan sonra müəyyən qədər endirim olacaq. İkinci yataq otağıdır. Bir daha vurğulayım ki, ev 2 mərtəbə 4 otaqdır. 95 min manat təklif olunur. Yenə də baxdıqdan sonra endirim olacaq. Bu da sonuncu yataq otağıdır. Sonra izləyəndə təşəkkür edirəm. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın. Sonra izləyəndə təşəkkür edirəm.